ölkədə minik avtomobili yanır. Hadisə şahidlərinin verdikləri məlumata görə, yanğın Neftçilər metrosu yaxınlığında qeydə alınıb. Həmin ərazidə Raven markalı avtomobil yanır. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Nizami rayonu Qara Qarayev prospektində avtomobil yanması barədə məlumat daxil olub. Hadisə yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir.